Salam aleykum. İlk öncə hər kəsi salamlayıram. Bu tədbir Azərbaycanda olan ətir sahəsində böyük bir işdir. Ətirşah şirkətinin rəhbərliyini, dəstək olan, zəhməti keçən və qonaqları hamısını salamlayıram və hamıya təşəkkür edirəm. Çox sağ olun. Şübhə yoxdur ki, biz çay içməyi xoşlayırıq. Çaysız demək olar ki, günümüz olmur. Çay da əslində kəkliyotu ilə bağlıdır. Hətta bizim evdə belə kəkliyotu xüsusi bir qabda var və ondan istifadə edirik. Bundan əlavə kəkliyotuda timol maddəsi var. Əsas komponenti odur. Həm kəkliyotunu vuranda daha dinamik açılır, daha təravətli olur və digər belə deyək, fresh olan, məsələn, dəniz notlu yaxud sitruslu ətirlərdən daha güclü bir ətirdir. Yəni, biraz fərqi var. Yenə təbii ki, bu ətirlər zövq məsələsidir. Məsələn, elə bir insan görmüşəm ki, həqiqətən kəkliyotu ətini daha çox sevib, valeh olub ona. Yenə bu zövq məsələsidir. Bu, həmçinin bir ətir deyil həm də bir vətənimizin qoxusunun bir hissəsidir. Mən belə düşünürəm. Təşəkkür edirəm.